Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İran Azərbaycandakı əməliyyatçılarına 100 minlərlə avro ödəyib. İranın Black Reward Hacker qrupu bu ölkənin Mədəniyyət və İslami Əlaqələr Təşkilatının Azərbaycandakı İranlı əməliyyatçılara ödənişləri ilə bağlı daxili sənədlərini dərc edib. Bu sənədlər adı çəkilən təşkilatın rəsmi blankında Məhəmməd Fəth Əliyə ünvanlanmış məktublardır. Sənədlərdə İranlı əməliyyatçıların müxtəlif ölkələrdəki hesablarına 100 minlərlə avronun köçürülməsi tələbi var. O cümlədən 2022-ci ilin yanvar və mart aylarında Bakıya 47.158 və 75.000 avro, Naxçıvana isə 15.083 və 30.000 avro köçürülüb. 2022-ci ilin aprelində Moskvaya da 40.000 avroluq transfer var. Köçürmələr İran Dövlət Bankından həyata keçirilib.